Salam əziz xalqım. Bu günləri aprel hadisələrində şəhid olan zabitimizin yoldaşının və uşaqları barədə bir videoya baxdım. Deməli, çox ürəyim ağrıdı, həqiqətən də. Anaları danışır, uşaqlara başa sala bilmir ki, atanız hardadır, nəyə görə gedib şəhid olub. Deyir ki, cənnətdədir. Uşaqlar da deyir ki, gəlin, ana, bizi də apar cənnətə atamızın yanına. Nəyə görə belədir? Çünki ölkədə müharibə yoxdur. Bəziləri üçün keyf, dəmaq, əgər daydayın varsa, əskəri deyilsən üçün yoxdur. Çünki ölkədə qanun qayda yoxdur. Ölkədə müharibə olar, bütün uşaqların dədəsi gedər müharibəyə, bunlar da bilər ki, müharibə dövrüdür, mənim dədəm getdi müharibədə şəhid oldu. Amma belə deyil axı, say seçmə oğullar gedir, vətənpərvər oğullar gedir, müharibədə şəhid olur, bunun da adın qoyublar aprel hadisələri Lələtəpə. Bir Lələtəpə uğrunda 558 nəfər şəhid olarmı? Bir Lələtəpə uğrunda qoymuşsunuz. Halbuki bir Lələtəpə nədir? Əskərlərimiz gedib Cəbrailə çatmışdı. Azərbaycan hakimiyyəti Rus oradan zəng elədi deyimlə, bütün əskərlərimizi qaytardı geri, şəhidlərimiz qaldı düzəngahlıqda, orada ermənilərin əlində. Bunu niyə bütün xalqa çatdırmırlar ki, bu uşaqlar da başa düşsünlər ki, Azərbaycanda dərəbəlidir, vətənpərvərlərin hamısını qırırlar. Niyə bunu demirsiniz ki, Azərbaycan da bilsin də, o insanlar da bilsin. Aprel hadisələrində gedib vətən uğrunda vuruşan oğlanları tərtər hadisələrində gedib işgəncə verib öldürdülər. Bunu deyin, niyə demirsiniz? Niyə demirsiniz ki, ölkədə dərəbəylidir, qanun yox, qayda yox? Niyə demirsiniz axı, bu millət bilsin də? Güya ki, gedib aprel hadisələrində insanlar vuruşub canların qoyublar, İndi tərtər hadisələrində adlarını qoyublar xain, həmin insanlara işgəncə veriblər, öldürüblər. Bunu neyə qayda qonub? Bu uşaq nə başa düşsün ki, onun atasın nə uğrunda öldürüb? Aprel hadisələrində hamımız bilirik ki, ölkədə mitinglər var idi, bütün rayonlarda mitinglər gedirdi. Ona görə aprel hadisələrini başlatdılar. Bunu hamı bilirdi, bunu kim bilmir ki? Bunu bilməyən o bir dənə o yazıqlar, bədbəxtlərdir ki, niyə uğrunda bilmirlər ki, gedib ərləri, oğulları Nəyin uğrunda həlak olub bilmir. Vətənpərvər insanlar da, hərbidə olan insanlar, tank boyda oğlanları apardılar aprel hadisələrində, verdilər səngərin qabağına, qırıqsınlar ki, nə var, nə var, ölkə əhalisinin başı qarışsın. Bunu hamı bilir də. O insanlara cəmi 11 min pul verirsən, 10 uşaqlar da yetimçilik içində dolanır. Sən bunu görmürsən mi ki, göya? Görürsən, prosto qorxundan susursan. Sən Azərbaycan hakimiyyəti, Bu xalqdan istifadə edir, bunu bilmirsinizmi ki? İstifadə edir, öz mənafiyin adına. Əgər bir dəfə də qalxsa, ermənilər orada təlim keçir. Bir dəfə də qalxsa, yenə oradan başlayacaq müharibə. Bunu bilmirsinizmi? Bilirsiniz. Yenə müharibə başlayacaq, vətənpərvərlərin hamısını qıracaqlar və salam qalxacaq yerdə qorxaqlar, nə bilim, şeylər, gizlənənlər. Varlıların balaları hamısı köçüb gedəcək xaricə, ondan sonra hər şey əmanlanmaqlıq olandan sonra Qayıdıb gələcək. Aprel hadisələrində görmədiyimi? Şəhərdə bir dənə bağlı maşın tapmazdınız. Hamısı qaçıb getmişdi xaricdə idi. Çünki qorxularından elə bilir də müharibə olacaq. Ancaq onlar da bilmirdi ki, bu siyasətdir, insanların başını qarışdırmaq növdü bir siyasətdir. Bilmirdilər. Hamısı qaçıb getmişdi. Sonradan indi qayıdıb. Gecələr Porşelərin, Morşelərin əlindən yatmaq olmur evdə. Ölkədə qanun yox, qayda yox, baxan yox. Bir balaca sözü deyənə kimi hamısını aparır, basır içəri, döyür, əzir. Budur da, insanlar uşaqlarına başa sala bilmir ki, oğlum, aton niyə görə gedib şəhid olub? Lələtəpə, Lələtəpə həm yarıbsı bizdədir, yarısı erməndədir. Lələtəpə, yıxmaq istəyir də cocuq mərcanlı, ki, göyə cocuq mərcanlı almaq. Sonra da cocuq mərcanlı çıxdıq, dedik ki, ki, cocuq mərcanlı 94-cü ildə qan qoyub, canın töküb, qanın qoyan insanlar alıb 94-cü ildə. Qaldılar bir dənə Lələtəpə uğrunda. Lələtəpə niyə lazım idi ki, göyə 558 nəfər şəhid verək? 558 şəhid bir dənə Lələtəpə uğrunda, hamı tutub Lələtəpə. Ya o Lələtəpəndir, yarısı bizdədir, yarısı erməndədir. Lələtəpə. Lələtəpə uğrunda niyə yalanla xalq alladırsan? Demək ki, Lələtəpə uğrunda, demək vətən uğrunda. Deyək ki, apreldə hadisələrində insanlar qalxmışdı mitingə. Ona görə mən müharibə başlatdım ki, insanların başı qarışsın müharibəyə. Yenə də olacaq. Əgər insanlar yenə qalxmaqsa, yenə müharibə başlayacaq. Yenə bir alladıcı, bir müəyyən qədər insanları qıracaqlar, sakitləşəcəklər. Yenə belə olacaq. Mən bilirəm, ona görə ermənilər hazırda
şeylə təlimlərə başlayıb, ümumi miqyas mitingdir. Moskvadan tapşırıq gəlib. Moskva oldu var, 20 milyon pul ayırıb ermənilərə ki, Azərbaycanda bu hadisələr olsa, vəssalam, müharibə təzdən başlasın da Azərbaycan xalqının başı qarışsın. Bunlar hamısı oyundur. Bu, Azərbaycan xalqının başına oyundur gətirilir. Bu, göyə bilmirikmi? Bilirik. Hamı da bilirik. Qorxusundan deyə bilmirlər. Öldürürsünüz, bütün xalqı qırın. Verin, kimlər də deyir ki, mən şey deyiləm. Qırın hamımızı, vəssalam, ondan sonra rahatça yaşayın da. Azərbaycanı da ləğv eləyin də. Nə istəyirsiniz? Bizi bir Azərbaycan xalqı. Mən indi o uşaqların danışığını şeyləmi, qulaq asmışam. İnanın ki, özüm özümə nifrət eləyirəm ki. Nifrət eləyirəm belə dövlətdə yaşamağa. Nifrət eləyirəm, ey. Nə vaxta kimi qorxacaq, nə vaxta kimi əziləcək. Özümüz özümüzə nifrət eləyirik. Yaşamağımıza nifrət eləyirik. Kaş deyirəm ki, o vaxtı 92-ci ildə öləydim. Bu günə qalmayıydım. Bu günləri görməyidim. Belə nak kişiləri, belə oğraşları görməyidim. Biri onu söyür, o bu da bunu söyür. Bəstirində, namus qüdiyyət deyilən şey qoymamışsınız. Qadının, qızın, uşağın yanında da qoymamışsınız. Söyüş söyürsünüz, bəstirində. Bu ona söyür, o buna söyür. Bu nə olan şeydir? Kişi bizim namusumuzu, qeyriyyətimizin hamısını onu tapdalanmışdı, erməni tapdalanmışdı, hamısı indi çıxıb bir-birini qırır. Bəstirində, Azərbaycan hakimiyyəti düşməndir, heç ona qarşı belə mübarizə aparan yoxdur, hamısı bir-birini söhür. Nə günə qalmışsınız siz? Siz nə insansınız, necə insansınız? Uff!